Hər vaxtınız xeyir olsun hörmətli izləyicilər. Demək Biləcəridə Məlik Aslanovdan Deska yolunun düz ortasında. Demək hörmətli izləyicilər, iki otaq zal üstü ilə bir yerdə tam təmirli bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, gördüyünüz kimi ərazi cəhətdən yaxşı yerdir. Mərkəzə də yaxın hissəyə sayılır. Deska yoluna da düz o ikisinin ortasındadır. Daxil oluruq həyətyanı sahəsinə. Yüngülvari həyəti var paltar sərmək üçün gördüyünüz kimi. Ev tam təmirli vəziyyətdədir. Kombi sistemlə təchiz olunub. Gördüyünüz kimi də hörmətli izləyicilər, həyəti də təmirlidir. Bura demək nəmişlik olmayan ərazidir, su vurmayan yerdir. Bunu da nəzərinizə çatdırım hörmətli izləyicilər. Keçən il evin içi ilə tanış olaq. Girən kimi dəhliz sistemidir, hörmətli izləyicilər. Sanuzel zadı hamısı qaydasında, yəni təmirli vəziyyətdədir. Nəzərinizə çatdırım hörmətli izləyicilər. Ev tam hazır vəziyyətdədir. Yəni evdə problem yoxdur. Bax buradan girən kimi sanuzel hissəsidir bu təmirli vəziyyətdə. İndi aksesuarlar evin qiymətindən danışılan nasıldır? Sağ tərəfdə burada geniş bir yataq otağıdır. 17 kvadrat böyük bir yataq otağıdır. Görürsünüz hörmətli izləyicilər. Buranın da kombi sistemləri təchiz olunub, hər şey qaydasında. Demək keçirik bura. 28 kvadratda zal üstü deyilib ev sahibi. Amma buranın yenə də hörmətli izləyicilər, burada dəyişiklik eləmək mümkündür. Necə? Baxın, bax buradan belə bölüb mətbəxə ayırmaq olar, zalı yenə saxlamaq olar. Çöl hissəsi də açıqdır. Oradan bir də pəncərə qoymaq olar. Sadəcə ev sahibi bunu belə eləyib, yəni zal üstü kimi eləyib. Yəni kim istəsə, yəni aranı da yenə bölə bilər buradan. Mətbəxə ayırar, ayrıca mətbəx zala baxar, buradan da əməlbaşlı zal öz həyətinə baxar. Gördüyünüz kimi hörmətli izləyicilər, nə varsa hamısını sizə tədqiq modda göstərdim. Yeri yaxşı yerdir, nəmişlik olmayan ərazidə. Bunun hamısını nəzərinizə çatdırıram. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın. Sənəd qeydiyyatla, yəni olacaq. Bunu da nəzərinizə çatdırıram. Yəni köhnə dədə-babadan damavoydur qeydiyyatı da köməklik göstəririk. Yəni bunu da nəzərinizə çatdırıram. Evin qiyməti 60 min start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa ev sahibi ilə görüşəcəksiniz. Son söz hörmətli izləyicilər, ev sahibi deyəcək. 60 min start qiymətdir. Geniş otaqlıdır. Yəni studiyada ayırmaq olar, mətbəx eləmək olar. Yəni hər şey qaydasında təmirdir, yeri də yaxşıdır. Marşrutlarla da arasında 3-4 dəqiqə fərq var. 60 min start qiymət. Endirimdə sahibi ilə danışacaqsınız. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik.